Ermənistan Rusiya telekanallarının yayımını tənzimləyən sazişi birtərəfli qaydada ləğv edə bilər. Bunu Respublikanın Yüksək Texnologiyalar Sənayesi Naziri Mixtar Ayrapetyan bildirir. O qeyd edib ki, Ermənistan nümayəndə heyəti Moskvada Rusiya yayımı ilə bağlı məsləhətləşmələr aparıb, lakin konsensus əldə olunmub. Nazirin sözlərinə görə, bunun nəticəsi olaraq Rusiyalı aparıcı Vladimir Salavyovun verlişlərinin yayımı bloklanıb.